Ne yenir sana? Hava yala. İşte bu yüzden kendilerini düşünüyorlar. Necat ne yenir sen? Ne yenir sen? Ha, ne olur? Daha yok diye cemaat sana bakır. Kim bakır? Kimin ne sözü var gelsin belirsin. Bu ne diyor Necat? Hasta sensen. Ha, hasta ne olur anne? Ata sakla da onu. Sen ne yenirsen ne özü bir belen varsan hayatım. Ne yenirim ben? Ham uşaqlarınla gəzir, vaxt keçirdir. Sən nə inirsən? Cavab ver, sən nə inirsən? Sən bütün günü mənlə anamı utandırırsan. Niyə belə eləyirsən Ayata, sən niyə belə eləyirsən? Maşına zibil atırsan, ofisanta qışqırırsan, nə bilim maşın oğuruyorsan. Niyə bizi utandırırsan Ayata? Məktəbə gəlmə, utandırma məni orada.